olmaz. İlca! Çoğ! Bacarmıram doktor. Bacararsa, sen akılacağım ağamsa, istemezsen götürmezsen. Başıma dönüm doktor. Alın. Bakın ne bilirsen bunun içinde ne var. Belki sana lazım değil. Lazım bu doktor. Ben al. Bacarmıram doktor, bacarmıram. Bacararsan! Bacarmır da. Heç dəxli var. Əsəbləri dözmür. Doktor, doktora, может, не надо? Надо! Он же еще молодой. Onu xilas eləmək olar. Давайте еще разочек. Əyləşiz. Hər şey deyirəm. Salam. Əyləşiz. Necəsiz? Nə tərsiz? Danışın görək. Sağ ol, doktor. İnanmazsınız. İki aydır artıq rüşvət götürmək. Maladiyyəs. Sizə nə oldu? Sevincdən, profesör, sevincdən. Danışın görək. Necəsiz, necə özünüzü hiss eləyirsiniz? Adam kimi, doktor. Nə gözəl. Doktor, mənim maşınım yadınızdadır. Bentley. Dəyişdim. Nəyə? Metroya. Doktor, yerin altında o qədər maraqlı insan var imiş. Şüto və gələrik. Oğlumu pullu məktəbdən çıxartdım, evin yanındakı məktəbə düzəlmişəm. 5 dəqiqəli yol, özü gedir, özü gəlir. Bəs yoldaşınız? Yoldaşım 2 aydır salona gedir. Yemək pişirir, qabları özü yiyor, paltarları özü yiyor. Akşamlar o kadar yorulur ki, içine inmeye gücü de çatmıyor. От радости, доктор, от радости. Понимаю. Ders rüşvet götürmeyi ister misiniz? Hayır. Хорошенечко fikirleşin. Kurtardım. Rüşvetle kurtardım. Halaldı. Görürsünüz. Ben size deyirdim. Alınacak. İstemezsiniz. Götürməzsiniz. Sağ olun. Allah razı olsun. Sağ olun. Mən çox özür istəyirəm, heç bilmirəm sizə necə deyirəm. Sağ olun. Siz çox nəziyyət çəkin. Şiz ver bura görürüm. Doktor, bəs? Axı, mən sizə demişdim, siz cavansız. İstəməzsiniz, götürülməzsiniz.